Dəfələrlə demişəm ki, Rus sülh məramlıları Qarabağ münaqişəsinin həllində əvəz edilməz bir əlaqədir və təsadüfü deyil ki, erməni quldur birləşmələri yerləşdikləri ərazilərdə təxribatlar həyata keçirməyə çalışırlar. Yəni, əslində separatçılar lazımi reaksiyanın verilməməsi ümidi ilə Moskvanın səbrini sınayırlar. Bu sözləri açıqlamasında Rusiyalı hərbi ekspert Yevgeni Mikhailov deyib. Onun sözlərinə görə, Kremldən bir reaksiya var və ermənilərin özlərinin Rusiyanı və sülh məramlı potensialını nüfuzdan salmağa çalışdıqları barədə bir anlayış mövcuddur. Bu niyə edilir? Əvvəlcə İrəvan politologlarının Rusiya və Türkiyənin Cənubi Qafqazdakı təsirlərini aradan qaldırmaq, eləcə də Fransızları, Amerikalıları və Qərbin digər ölkələrini sülh məramlı qismində cəlb etmək lazım olduğu barədə son açıqlamalarına diqqət edək. Bölgədə yeni bir qərar qəbul etmə mərkəzinin meydana çıxdığına dair anlayış mövcuddur. Rəsmi Moskva və Ankara birlikdə bölgənin təhlükəsizliyi üçün ən vacib qərarları verirlər və Azərbaycan hərbiçiləri tərəfindən mühafizə olunan Ağdamdakı monitoring mərkəzi Rusiya ilə Türkiyənin bütün Qafqaz və Orta Şərq bölgəsi üzərində təsir gücünü artırmaq üçün həyata keçirdiyi geniş miqyaslı ortaq planın ilk əlamətidir. Ermənistanın qərb sponsorları bunu bəyənmirlər və bu səbəbdən də Rusiya sülh məramlılarının fəaliyyətini ləşələmək üçün təxribatlar baş verir. Yenə təkrar edirəm, Rusiya sülh məramlılarının fəaliyyəti ilk növbədə erməni tərəfinin təxribatlarının qarşısını almağa yönəlib və gizlənən yaraqlıların kökündən təmizlənməsi barədə qərar qəbul edilərsə, şübhəsiz ki, bu Azərbaycan tərəfi ilə əlaqələndiriləcək. Mikhailov hazırda vəziyyətin göründüyü qədər kritik olmadığını və sülh məramlıların öz işlərinin öhdəsindən gəldiyini də vurğulayıb. Yenə də unutmaq lazım deyil ki, Rusiya-Türkiyə birgə monitoring mərkəzi də bu ərazilərdə baş verənləri təhlil edir və mənim fikrimcə kardinal qərarların qəbulu ilə bağlı da müəyyən təhlillər edilir. Şübhəsiz ki, son illər ABŞ Cənubi Qafqazdakı vəziyyətə nəzarəti itirib və bu vəziyyət heç də keçmiş dünya hegemonunun lehinə deyil. İndi ABŞ əsas regional dövlətlər olan və nəticədə Ermənistanın baş naziri Paşinyanın Soros rejiminin Azərbaycanla müharibədə böyük məğlubiyyətə uğraması ilə nəticələnən Dağlıq Qarabağ münaqişəsinin həllinə kömək edən Rusiya və Türkiyənin nailiyyətlərini bərabərləşdirməyə çalışacaq. Beləliklə, Ermənistan onunla yanaşı isə ABŞ və müttəfiqləri də məğlub olaraq bölgəni xaosa qərq edə bilmədilər. Yalnız 44 gün ərzində Azərbaycan qalib gəldi, Rusiya və Türkiyə əsas sülh məramlılara çevrildi. Vəziyyət həyəcan vericidir və ABŞ-ın yeni hökumətindən hər cür xainlik gözləməliyik. Eyni zamanda qeyd edim ki, Moskva-Ankara əməkdaşlığının güclənməsi, eləcə də Tehranın bu tandemdə mümkün iştirakı Amerikalıların regiona xaosun qayıtması planlarına mane ola bilər.